sözsüz ki, həm təbliğatımızı qurmalıyıq, həm gələcək addımlarımızı öyrətməliyik. Bu hökumət sizdən üyüdü. Üyüdü ki, böyük 20-ci kilometrdən bura icazə verdi mitingçilikmə. Burdan Milli Şuriyyə çox az qalıb, Milli Məclisin qabağına. Oradan Prezident aparatının qabağına isə 50 metr qalıb. Siyavuş Nordunov'dan danıştı. Burada insanların mitingidir. Heyvanlara burada yer yoktur. Ona göre de öyle bir insanların burada adı çekilmeye de layık değil. Bizi burada Cemil Bey'in etrafında danışır. Cemil Bey deyicek. Ben Bakı'da yok idim. 18 dakikalık o debatlarda Cemil Bey Gerebe mıhını çaldı olarak. Eyni yox Cəbil bəy, həm məşə sürünün qabağında qotur gedər. Onlar da yapın qoturlardır. Bir gün İsa bəy yaxşı bir söz dedirdim, İsa bəy bizi sata-sata gedirlər. Deyilə ay bəy, qoy biri də artıq satsın, nə olacaq? İndi yaltaqana dolanıblar, bir ikisi təzəsi də çıxacaq, yalandan gələcək ki, mənim balam var, yaltaqlarla balamı saxlamalar. Quş serçəsi balasıdır. Balanı saxlamaqdan ötəri kişi kimi şərəfli lazımdır. Balanın üzünə düz baxmaq lazımdır. Azərbaycanda bir dənə şey ihtiyac var. İstefa! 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 Buyursun. İtalya mafiyası iki şey qoyur qabağa. Deyir ikisindən birini seç. Bu pulu seç ya buna qanı seç. Özü seçdir. Ya özü getsin istefaya ya biz yollayacaq istefaya. Mən elə bilirəm ki bu il bizim yerimizdir. Ən azı bizim hamizədimiz, ən azı bizim gələcək prezidentimiz Cəmil bəy Azərbaycana bir əxlaq gətirdi.